Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Yeni Ramana qəsəbəsində Akasiya Şadlıq Sarayının tam yaxın məsafəliyində, hətta demək olar ki, tam yanında, asfalt yolunun kənarında, ən hündür və quru məhlələrin birində sizə şəxsi tikili, yaşayışlı, kupçalı evimizi təqdim edəcəm inşallah. Zəhmət olmasa videomuzu sona qədər izləyin, evin bütün məlumatlarından xəbərdar ola biləsiniz. Və nəzərinizə çatdırım ki, satış zamanı əşyalardan bəziləri evin daxilində qala bilər. İki sotun içindədir, yerdən kürsüdə tikilib. Qazı, suyu, işığı, kommunallarının hamısı var. Mərkəzi kanalizasiya sistemi var. Betonludur, kəmərlidir və dörd bir tərəfdən qoşa daşdan tikilmiş evdir. Evin ətraf hissəsinə keçmək üçün sol tərəfdən zabordan məsafəsi saxlanılıb. Arxa tərəfində əlavə qazanxanası da var. Evin sağ tərəfində besetka yeri saxlanılıb. Baxın, buradan padvaldan da yenə əlavə kürsü var və evin padvalını sizə göstərmək istəyirəm. Heç bir nəmişliyi, suyu yoxdur. Qupquru evdir. Keçək evimizin daxilinə. 2 mərtəbəlidir, 6 otaqlıdır. 2 dənə hamam sanitar qovşağı var. Hazırda elə evimizdə də yaşayış var. Evin həyətinə maşın daxil ola bilər. 250 kvadrat evin ümumi sahəsidir. Bura evimizin birinci mərtəbənin dəhliz hissəsidir. Hər iki mərtəbə dəhliz sistemlidir. Pləşənimizin altında əlavə kladovkası var. Çox geniş kladovkadır. Sadəcə orada artıq əşyalar var deyə açıb sizə rahat şəkildə göstərmirəm. Harda mərmər hissə görürsünüzsə, həmən hissə tamamilə istipoldur. Bura mətbəx hissəsi. Bir daha qeyd edirəm ki, sənədimiz kupçadır. Təyinatı xüsusi mülkiyyətdir. Evin qiyməti isə 250 min manatla satışa çıxıb. İnşallah ki, real alıcılar olsa, qiymətdə də gözəl bir endirim oluna bilər evin sahibi tərəfindən. Birinci mərtəbəmizdə yerləşir bir qonaq otağı, 2 yataq otağı, mətbəx və hamam sanitar qovşaq. Evimizin ikinci mərtəbəsində isə 3 dənə yataq otağıdır. Yenə də əlavə hamam sanitar qovşaqdır. Otaqlarda gördüyünüz kimi kombiyə qədər hamısı var. İkinci mərtəbədə var kombisi. Yeni Ramanı qəsəbəsi Akasiyanın tam yanında. İkinci mərtəbənin hamam sanitar qovşağında duş kabinəyə qədər, jacuzziyə qədər hamısı yığılıb. Məktəbə yaxın, mərkəzə yaxın. Ən gözəl ərazidir evimizin yerləşdiyi ərazi. Qiymət 250 min manat. Real müştərilərimizə çox təcili satılır deyə endirim də mümkündür. İkinci mərtəbəsindən evin balkon hissəsinə çıxışı var. Bura ikinci mərtəbəmiz. Sağda gəlir çox gözəl geniş bir qonaq otağı. Kim alacaqsa Allah həm alana həm də satana ən xeyirlisini qismət eləsin inşallah. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Bu da ikinci mərtəbəmizin hamam sanitar qovşağı. Göz haqqınızı halal edin.